Salam əziz izləyicilər. Fasih Bey bizə müraciət edəndə hər iki gözündə yüksək dərəcəli mürəkkəb miopik astigmatizm var idi. Dünən icra etdiyim eqlamer lazer əməliyyatından sonra hal-hazırda 100% görməsi var. Öz təəssüratlarını sizinlə paylaşacaq. Hər kəsə salamlar. Adım Asəfdir. Uşaqlıqdan bəri uzaq görmə ilə bağlı problem yaşayıram və bununla bağlı əməliyyat üçün həkim axtarışındaydım. Təsadüfən Instagramda Gülşan xanımı gördüm. Onun işləriyle tanış oldum ve bura gelip yerinde muayene olmaya karar verdim. Muayeneden sonra 100% mende qətiyyət əmələ geldi ki, buradan əməliyyat olmalıyam. Qıraqdan deyirdiler ki, Instagramdan həkim tapılmaz vs. Başka yerleri mənə məsləhət görürdüler. Lakin mən Gülşan xanımın profesional ekibiyle tanış olandan sonra 100% bildim ki, doğru ünvandayam ve dünənləri əməliyyat olmuşam. Əməliyyatdan sonra görməm 100%-in üzərindədir. Hər kəsi bura gəlməyi qətiyyətlə tövsiyə edirəm. Gəlin, peşman olmazsınız.